Uşaqlarda 2 yaş sindromu özünü ifadə etməkdir. Demək, bu yaşlı uşaqlarda ən çox özlərini anadan, atadan ayrılaraq sosial bir mühitə can atmaqları, sərbəst hərəkət etməkləri, öz mənlərini ortaya çıxartdıqları bir dövrdür. Bu dövrdə valideynlərdən, məsəl üçün, o uşaqlarda 1 yaş 5 aylığından etibarən uşaqlar artıq nitqi və düşüncəsi inkişaf etməyə başlayır və bu zaman onlar öz sərbəst yeməyə can atırlar, sərbəst hərəkət etmək istəyirlər və valideynlərdən uzaq və kənarda sərbəst hərəkət etdikləri üçün valideynlərdən kənar olmaq istəyirlər.